Salam, Azərbaycan dilində xəbərlər proqramı Muammerin 15.00 olan buraxılış efirdədir. Studiyada Leyla Kübarovadır. Ukraynadan ən son xəbərlər Rus ordusu Severodonetskin təxminən 80% nəzarət edir. Məlumatı Lugansk vilayətinin qubernatoru yayır. Qarşıdurma şəhərin şərq hissəsinə gedir. Hazırda Ukrayna tərəfi Severodonetskin qonşuluğunda yerləşən Lisiçansk yaşayış məntəqəsinə nəzarət edir ki, bu da Ukraynalılara bir növ üstünlük verir. Çünki bu ərazi strateji əhəmiyyətli yerdə yerləşir. Lvovda isə raket hücumu nəticəsində 5 nəfər xəsarət alıb. Rus qüvvələri dəmir yolu infrastrukturuna zərbə endiriblər. Lvova kruz raket etnin atdığı bildirilir. Kiyev, Jitomir, Çernigov, Poltava və Zaporojye vilayətlərində səhər saatlarından hava hücumu ilə bağlı siqnal işə salınıb. Sum, Nikolay və Odessa-da partlayışların baş verdiyinə dair məlumat yayılır. Ukrayna prezidentinin sözlərinə görə, hərbi əməliyyatlar səbəbilə ölkə hər gün 60-dan 100-ə qədər döyüşçünü itirir. 500-ə qədər döyüşçü isə müxtəlif dərəcəli xəsarətlər alır. Müharibə başlayandan bu günədək ölkəyə dəyən zərər 600 milyard dollara ötüb. Ukrayna prezidenti Volodymyr Zelenskinin sözlərinə görə müharibə başlayandan indiyədək ölkədə ən azı 243 uşaq həlak olub. Zelenski bu barədə ənənə video müraciətinə danışıb. Prezident müharibə başlamasından sonra 12 milyona qədər insanın evlərini tərk etmə məcbur qaldığını, 5 milyondan çox insanın isə ölkəni tərk etdiyini bildirib. Zelenskinin sözlərinə görə ölkə onları öz vətənlərinə qaytarmaq üçün hər şeyi edəcək. Joe Biden Ukrayna yeni təhlükəsi yardımın paketini açıqlayıb. Prezidentin sözlərinə görə Ukraynalı hərbiçilərə vaxtında və kritik yardımın göstərilməsi nəzərdə tutan paket Kongresdə səs çoxluğu ilə, iki partiyanın dəstəyi ilə təsdiqlənib. ABŞ Ukrayna Rusiyanın hücumlarını dəf etmək üçün effektiv şəkildə istifadə etdikləri daha çox silah verə biləcək deyə Biden bildirib. Biden qeyd edib ki, yeni paket Ukrayna yeni imkanlar yaradacaq. Ukrayna qabaqcıl silahlara, o cümlədən HIMARS raket sisteminə malik olacaq ki, bununla da ölkə özünü Rusiyanın hücumlarından qoruya biləcək. Bu, ABŞ tərəfindən Ukraynanın təhlükəsizliyinə yardım çərçivəsində ayrılmış 11-ci paketdir. Hərbi yardıma həmçinin hava kəşfiyyatı radarlarının, tank əleyhinə artilleriya qurğularının, zirehli texnikaya qarşı silahların, artilleriya mərmilərinin, helikopterlərin, taktiki maşınları və ehtiyat hissələrinin verilməsi də daxildir. Bununla yanaşı Reutersin məlumatına görə Biden administrasiyası Ukraynaya Hellfire raketləri ilə təchiz oluna bilən Grey Eagle tipli pilotsuz uçuş aparatlarını da satmağı planlaşdırır. Qeyd edək ki, Grey Eagle Bayraktardan 3 dəfə artıq yük daşıya və 30 saata qədər uça bilir. Birləşmiş Krallıq Amerikada istehsal olunmuş qabaqcıl orta mənzilli raket sistemini Ukraynaya vermək üçün icazəni imzalamaqla bağlı ABŞ-a müraciət edir. Bu barədə Politico-ya anonim mənbə məlumat verib. Yanlış məlumatda Prezident Biden Ukrayna təhlükəsi sistemlərinin yeni yardım paketinə ayrılacağını elan etməsindən sonra bu məsələ ilə bağlı Böyük Britaniyanın baş naziri Boris Johnson ilə Prezident Joe Biden arasında çərşənbə günü telefon danışığı aparıldığı bildirilir. Britaniya Ukraynaya 80 km radiusda hədəfi məhv edə bilən M270 tipli raket sistemini göndərmək istəyir, lakin ixrac icazəsi istehsalçı ölkə olan ABŞ tərəfinə verilməlidir. Dövlət katibi Antony Blinken ilə Xarici İşlər Nazirliyi Liz Truss arasında bu məsələ ilə bağlı cümə axşamı günü danışıqlar aparması planlaşdırılır. Danimarka Avropa Birliyinin ümumi müdafiə siyasətinə qoşulacaq. Mətbuatın yaydığı məlumatda ölkə vətəndaşlarının 66,9% səslə 30 illik yox cavabının ləğvi qərarını dəstəklədiyi deyilir. İndiyədək Danimarka Avropa Birliyinin müdafiə və təhlükəsizlik siyasətinə iştirak etməyə yeganə üzv ölkə idi. Tarixi səs örmə nəticəsində ölkə Avropa Birliyinin hərbi əməliyyatlarında iştirak edə biləcək. Həmçinin Danimarka nümayəndələri müdafiə məsələlərinin müzakirəsində iştirak etmə imkanı əldə edəcəklər. Gürcüstan baş naziri İrəqli Qaribaşvili bu gün Bratislavada açılışı baş tutacaq, Qlobal Təhlükəsizlik Forumunda iştirak edəcək. Hökumət başçısı forum çərçivəsində şərq qonşuluğunda olan müttəfiqlərlə tərəfdaşlığın gücləndirilməsi mövzusunda panel müzakirələrindən birində çıxış edəcək. Xarici İşlər Nazirinin Brüsselə səfəri davam edir. İlya Dərçəşvili nəqliyyat, böhranların idarə edilməsi və ətraf mühit məsələləri üzrə Avropa komissarları ilə görüş keçirib. Görüşdə Gürcüstan Avropa İttifaqına üzvlüyü üçün müraciətinə və sonrakı addımlara xüsusi diqqət yetirilib. Ölkə məhz üzvlüyü üçün müraciətindən sonra Gürcüstanla Avropa İttifaqı arasında münasibətlərin yaranmış yeni mərhələsi vurğulanıb. Tərəflər Assosiasiya sazişi və Assosiasiyanın yeni 2021-2027-ci illər üçün gündəmində müəyyən edilmiş prioritetlərin həyata keçirilməsi üçün aktiv şəkildə işləri davam etdirmək barədə razılığa gəliblər.
Hökumət proqramının icrası ilə bağlı artıq parlamentə təqdim olmuş məruzə müxtəlif spektrdə qiymətləndirilir. Müxalifət ölkə müxtəlif rakuslardan inkişafına dair hesabatda bəhsi keçən məsələlərə şübhə ilə yanaşır. Onların gözləntiləri böyük deyil. Sənəd 154 səhifədən ibarətdir və iyunun sonuna da hökumət başçısı sənədi qanunverici orqanla şəxsən tanışdıracaq. Məruzə Avropaya inteqrasiya prosesinə dair qeydlə başlar və sənəddə hökumətin keyfiyyətcə yeni mərhələyə qədəm basmış dövlət proqramı və dövlət quruculuğu prosesinə uyğun islahatların həyata keçirilməsini davam etdirdiyi deyilir. Batumi Şəhər Məhkəməsinin günün ikinci yarısında Türk iş adamı Qalib Öztürk barəsinə qətimkan tədbirinin seçilməsi məsələsinə müzakirə edəcəyi gözlənilir. İş adamı barəsinə Cinayət Məcəlləsinin 260-cı maddəsinin ikinci hissəsi ilə itamir əli sürülüb ki, bu da külli miqdarda narkotik vasitələrin əldə edilməsi və saxlanılması nəzərdə tutur. Söhbət 7 qramdan artıq kokain tozundan gedir. Bu barədə Öztürkün vəkilləri bildiriblər. Müdafiə tərəfi ittihamla qətiyyən razılaşmır. İttiham 8 ildən 20 ilə qədər həbs cəzası nəzərdə tutur. Gürcü mütəxəssislər meymun çiçəyi ilə əlaqədar riskləri media ilə müzakirə edə bilər. İnfeksionist Aleksandra Goginovanın sözlərinə görə virus asanlıqla ötürülmür. Müvafiq olaraq meymun çiçəyinin pandemiyaya çevrilmə riski azdır. Bundan başqa virus əleyhinə dərmanlar da var ki, bu da ictimaiyyətə təlaşa düşməmək üçün əsas verir. Gürcüstanda meymun çiçəyinin hələlik heç bir yoluxma halı qeydə alınmayıb. Professor İvani Çıxaycının sözlərinə görə virusun yayılmasının teorik şansı var, lakin bu panika üçün əsas vermir. İnfeksiya yoluxma əsasən toxunma və damcı yolu ilə baş verir. Bu vaxtadakı virusun yayılma ocağı Afrikada olub və hazırda məhz onun Avropa qitəsində necə yayılması, yayılacağı araşdırılır. Məhkumlar və müttəhimlər Gürcüstan səlahiyyətli universitetlərində distan təhsil almaq imkanına malik olacaqlar. Penitensiyar müəssisələrdə olan məhkumlar üçün rəqəmsal universitet fəaliyyətə başlayacaq. Layihənin həyata keçirilməsi məqsədi ilə Ədliyyə naziri Radib Reqadze və Təhsil və Elm naziri Mixail Çanqeli qarşılıqlı anlaşmaya dair memorandum imzalayıblar. Bu sizə 15.00 üçün çatdıracağımız son xəbər idi. Sağ olun, salamat qalın.